Deyirlər ki, dünya nəğddir, axirət nisyə. Ona görə cəmaat dünyaya aldanır. Kökündən səhv sözdür bu. Dünya nəğd, axirət nisyə, ona görə insanlar dünyaya aldanır. Mən bir dənə sizə sual verim. Dünyanın gözəlliyi ilə yanaşı dərdi, bəlası, xəstəliyi də nəğd axı. Niyə onu görmürsən? Niyə görmürsən axı onu? Xəstəxanası da nəğdir. Allah göstərməsin, yolla gedirsən, görsən biri qəzaya düşüb, maşın meyitlər səpələnib küçənin ortasında. Bu da nəğdir də. Deməli, məsələ nəğd nisyə məsələsində deyil. Məsələ bundadır ki, səni dünyanın özü yox, təxəyyülü aldadır, aparır. Olmayan bir şey. Sənin dünyadan bir beynində bir təxəyyül formalaşıb ki, onu şeytan formalaşdırır, öz xəyalların formalaşdırır. Sənin sevdiyin dünya ilə real dünya arasında fərq var. Sənin sevdiyin dünya reallıqda mövcud deyil. Nəğd nisyə məsələsi deyil. Məsələ bundadır ki, olmayan bir şeyi yaradır, gözəl olmayanı gözəlləşdirir və gözəllik hissinə istinad eləyib səni haqq yoldan azdırır, səni haqq yoldan uzaqlaşdırır.